mərhum şair Eyvaz Qurbanovun oğlu, müğənni Akşın Qurbanov Türkiyədə cinsini dəyişərək qadın olub. Bu barədə gənc müğənninin özü deyib. O bildirib ki, bu addıma görə peşman deyil. Hər kəsin həyatda bir seçimi var. Bu da mənim seçimimdir. Mənə belə rahatdır. Arzumu Türkiyədə reallaşdırdım. Heç kim mənə artıq əksik sual verməsin. Qeyd edək ki, yetim Eyvaz 2017-ci ilin iyul ayında dünyasını dəyişib.